Bismillah, elhamdülillah, və salatu və selamu alə rasulillah, əşhədu ən la iləhə illallah, vəhdəhu lə şəriqə ləh, və əşhədu ənə Muhammedən abduhu və rasuluh. Amma ba'd, inşallah, Ən-Nəbə surəsinin təfsirinə başlayırıq. Əvzu billahi minə şeytan racim, bismillahirrahmanirrahim, amma yetəsəəlun anin nəbəil azim, الذي هم فيه مختلفون كلا سيعلمون ثم كلا سيعلمون ألم نجعل الأرض مهادا Nəbə surəsi 1-6 ayələr. Allah Teala buyurur: Amma yetesəəlun. Bu müşriklər bir-birindən nə haqqında soruşurlar? Anin nəbəil azim, böyük bir xəbər. Qiyamət günü və yaxud Quran haqqında. Əlləzihum fihi muxtəlifun. Elə bir xəbər ki, onun barəsində ixtilafdadırlar. Kəllə seyə'ləmun. Xeyr, onlar mütləq biləcəklər. Qiyamətin haqq olduğunu mütləq biləcəklər. Thümmə kəllə seyə'ləmun. Bir də deyirəm, xeyr, onlar mütləq biləcəklər. Ələm necəl arda mihədə. Məgər biz yeri döşək etmədikmi? İbn Kəsir rəhməhullah buyurur, Yəqulu Teâlə munkiran aləl müşrikinə fi təsəulihim an yevmil qiyaməti inkaran li vuku'ihə. Allah Teâlə müşriklərə onların qiyamət haqqında bir-birlərinə sual verməsini inkar edərək xəbər verir, buyurur ki, yumun inkaran li vuku, yəni onlar qiyamətin baş verəcəyini, yəni inkar edərək bir-birlərinə sual verməsini, soruşmasını Allah Teala inkar edir. Amma yetesəəlun, anin nəbəyil azim. Bu müşriklər bir-birindən nə haqqında soruşurlar? Anin nəbəyil azim, böyük bir xəbər haqqında. Ey, an eyyi şeyin yetesəəluna min əmril qiyamə. Yəni, qiyamətin işi haqqında bir-birlərindən hansı şeyi soruşurlar? Və huvə nəbəul azim. Və o, əzəmətli, böyük bir xəbərdir. Azim, yəni, əl-xəbərul hə'irul mufzi'ul bəhir. Yəni, dəhşətli, qorxunc və parlaq bir xəbər. Bundan sonra Şeyh Xalid Osman buyurur ki, Fəqəvlühü təbərəkə və tealə, əmmə yetəsəəlun, yəni Allah-u Teala'nın sözü, onlar nə haqqında sual verirlər, soruşurlar? Ət-təsəul, yəni onlar hansı şey haqqında bir-birlərindən soruşurlar. An ey şeyin yəsəlu ba'duhum ba'da, yəni bir-birlərindən hansı şey haqqında sual verirlər. Və qad yəti təsəul bimən ət-təhəddüf beynəhum bir şey. Və bəzən də təsəul sözü öz aralarında bir şey haqqında danışmaq mənasında verir. Və aqbələ bağduhum alə bağdın yətəsəəlun. Dirək Saffat surəsi 27-ci ayə Allah talab edir. Onlar bir-birlərinə tərəf gələrək soruşla, yəni danışdılar. Amma yətəsəəlun, amma hədi mövduat li talabi ma'rifəti haqqaiqil əşyə. Yəni, amma sözünün mənası, yəni bir şeyin həqiqətini bilmək üçün qoyulan bir sözdür. An əyyi şeyin, an mədə yetəsəəlu, hansı şey haqqında, nə haqqında soruşurlar? Fəkəənəl matlub məchul, fəyətəsəəluna anhu. Elə bil ki, o tələb olunan şey məchuldur. Bilinmir və onun haqqında soruşurlar, bir-birlərinə sual verirlər. Fəcəalə şeyəl azim. Və bu da böyük bir şeydir. Anin nəbəyil azim. Böyük xəbərdir. Əlləzi təəcizu əl-uqul ən idraki kunhihi bi mənzilətin məchul.
Yəni elə bir böyük xəbərdir ki, ağıllar onu, onun mahiyyətini dərk etməyin qarşısında acizdirlər. Elə bil ki, bilinməyən bir şeyin mahiyyəti kimi. Elə bil ki, o bilinmir, məchuldur. Amma yetesəəlun. Nə haqqında soruşurlar? An ey şeyin yetesəəl havləl kuffar. Yəni, bu kafirlər bir-birlərinin hansı şey haqqında soruşurlar? Böyük xəbər haqqında. İbn-i Kəsir Rahimullah zəkərə ənə hədə təsəvül an yevmil qiyaməti inkarli vuku'ihi. İbn-i Kəsir Rahimullahın görüşünə görə, yəni bu sual, bir-birlərinə verdikləri bu sual, qiyamətin baş verməsini inkar etmək baxımından olan sualdır. Yetəsəluna hal yaqa və hədə? Yəni bir-birlərindən soruşurlar ki, bu baş verəcəkmi? Hal yumkun an tu'adal ajsam thaniyatan wa tub'ath? Yəni mümkündürmü ki, cəsədlər ikinci dəfə qaytarılsın və dirilsin? Yaqul wa huwa an-naba'ul 'azim. Və deyir ki, bu böyük xəbərdir. Yəni bədənlərin ikinci dəfə dirilməsi, qaytarılması böyük xəbərdir. Və hədə əhədül qavlil məşhurin fi mənəl əyə, ayənin təfsiri haqqında iki məşhur görüşdən biri budur. Haqqında soruşulan o böyük xəbər qiyamətdir. Və qarinətü ləti tədullu alə zəlikə hiyə ənnə surata bir ümmətihə tətəhəddət an yəvmil qiyamə. Və buna dəlalət edən dolayı dəlil isə, bu surənin bütövlüklə qiyamət haqqında danışmasıdır. Öləndən sonra dirilmək, haqq hesab haqqında olmasıdır. Tətəhəddəfü ən əhvali dəlikəl yəvmə mə yəqavfi minəl əvcəl. Yəni, bu surə qiyamət günündə olacaq dəhşətlər və baş verən qorxular haqqında danışır. Və mə yəkunu li əhlil iman və li küfər minəl nəim əvul əzəb. Və o günü İman əhli üçün və kafirlər üçün nə kimi nimətlər və əzablar olacaq. Fə məvdu'u sura qarinə tuqavvi qavlə mən qal innə nəbəl azim əlləzi yetəsəəlun an huva yəvmül qiyamə. Surənin, Nəbə surəsinin mövzusu bir növ dolayı bir dəlildir ki, onların haqqında soruşduğu böyük xəbərin qiyamətin olmasına dəlalət edən, gücləndirən bir dəlildir. Əs-sura, tətəhədü an hədə, yəni bu sura qiyamət haqqında danışır. İkinci görüş isə o böyük xəbər Qurandır. Əmmə yətəsəəlun anin nəbəl azim əlləzi hum fihi müxtəlifun. Onlar nə haqqında soruşurlar bir-birlərindən? Böyük xəbər haqqında elə bir xəbər ki, onun barəsində ixtilafdadırlar. Bunu gücləndirən dolayı dəlil isə öləndən sonra dirilmək. Qiyamət günü haqqında onlarda yəni, heç bir ixtilaf yoxdur ki, onlar buna inanmırlar. Yəni, o qiyamət gününün baş verməməsi olmayacağı haqqında müşriklərdə, yəni ixtilaf yoxdur. Və ənə müstəbəd qayət istibəd fəhə yünkürün dəlik. Yəni, bu onlar üçün uzaq bir şeydir və bunu inkar edirlər. Necə ki, Allah-u Teala Qaf surəsi 3-cü ayədə buyurur. Əizə mitnə və künnə turabən dəlikə racun bəid. Məgər biz ölüb torpaq olduqdan sonra yenidən diriləcəyik. Bu həqiqətdən uzaq, qeyri-mümkün bir qayıdışdır. Yəni bu açıq-aydın dəlildir ki, yəni onlar qiyaməti inkar edirlər. Və deyirlər ki, bizi kim qaytaracaq? Bizi kim dirildəcək? Yəni bunu yəni uzaq görərək, yəni, olmayacağını etiqad edərək sual formasına deyirlər ki, bizi kim diriləcək? Və qalu tilkə idən kərratun xasirə. Nəziyyət surəsi 12-ci ayədə. Onlar deyirlər,
onlar deyirlər ki, elə isə bu ziyanlı dönüşdür. فهذا كله يؤيد أن القول الذي هم مختلفون فيه أو النبأ العظيم الذي اختلف فيه هو القرآن. Və bütün bunların hamısı onu dəstəkləyir ki, onların ixtilafda olduğu, necə ki, 4-cü ayədə keçir, 3-cü ayədə, elə bir xəbər ki, onun barəsində ixtilafdadırlar. Yəni, bütün bunların hamısı onu dəstəkləyir ki, onların ixtilafda olduğu və yaxud o böyük xəbər ki, onun haqqında ixtilaf ediblər, o Qurandır. Və onlar Quran haqqında deyirlər ki, bu sehirdir, şeirdir, kahinlikdir, əvvəlkilərin əfsanələridir, qondarmadır, əcəmlər, yəni qeyri-ərəblərdən bəzisi ona bunu imla edib. Yəni Quran haqqında onların sözləri müxtəlifdir. Quran haqqında onların sözləri müxtəlifdir. Necə ki, Allah Teala Zariyat surəsi 8-10-cu ayələrdə buyurur. İnnəkum ləfi qavlin müxtəlif. Yu'fəku anhu mən ufik qutiləl xarrasun. Sizin Quran barəsində sözləriniz müxtəlifdir. Bəziniz Qurana şeir, Peyğəmbərə şair, bəziniz də Qurana kahinlik əsəri deyirsiniz. Yufəku anhu mən ufik, ondan, yəni Qurandan, zatında dönüklük olan kimsə dönər. Qutiləl xarrasun, məhv olsun yalançılar. Fəhum yətəxarrasunə və yutliqunə. Mithlə hədil afsav aləl Quran, yəni onlar təxminlə, yalanla bu kimi vəsfləri Qurana aid edirlər və Qur'anı gətirənə aid edilə Peyğəmbər s.ə.v. Fəhədə nəbəul azim bi ənəhu Qur'an yüəyyiduhu ənəl ixtilaf vaqifi əqvali fihi. Bu böyük xəbərin Qur'an olmasını dəstəkləyən dəlil, dolayı dəlil odur ki, onların Qur'an haqqında sözləri müxtəlifdir. Qiyamətin əksi olaraq. Yəni, qiyamət barəsində onlar qiyaməti inkar edirlər. Qiyamət barəsində onların ixtilafı yox idi. Əlləzihun fihi müxtəlifun. Hansı ki, onlar elə bir xəbər ki, onun barəsində ixtilafdadırlar. Vəl-qavlu bi-ənəhu-l-Qur'an qad yeşməl-qavləl-ləzi qavləhu-ənəhu-l-bəəf. Və bu görüş, hansı ki, o böyük xəbər, böyük xəbərin Quran olması görüşü, birinci görüşü də özündə əhatə edir. Qiyaməti də. Bi-ətibar ənəl-bəxtə qad cəə təqriruhu fil-Quran. Çünki onun ispatı Quranda bir çox yerlərdə təkrar-təkrar gəlmişdir. Fəyəkun hədəl qavl ənəl-murad əl-Quran yeşməl və yətədəmmən əl-qavl əl-əvvəl. Və bu söz, yəni onu ifadə edir ki, Qur'an deyildiyi zaman içərisində, özündə birinci görüşü də əhatə edir. Lakin yumkun li ashabil qawl alladhina qalu innahu al-qiyam wal-ba'th wan-nushur an yaqul inna al-ikhtilaf waqi laysa bayna ha'ula al-mushrikin alladhina ankaru wa dhakara al-Qur'an inkarahum as-sura makkiyya lakin fi tawal kufal yujad man kana yu'minu bil-ba'th. Lakin birinci görüşün sahibləri deyə bilər ki, yəni bu qiyamətdir, yəni o böyük xəbər qiyamətdir, öləndən sonra dirilməkdir. Yəni bu ixtilaf, hansı ki baş verən, yəni müşriklərin yəni öz arasında deyildir. Hansı ki onlar bunu inkar etmişlər və Quran onların inkarını zikr etmişdir və bu Məkkə surəsidir. Lakin kafir tayfaların, kafirlərdən olan tayfaların içərisində elələri var idi ki, öləndən sonra dirilməyə iman gətirmişdir. İnanırdılar. Bəl vücudə aydan fi əhli Məkkə mən kən yu'minu bil-bəəz.
Lakin Məkkə əhli içərisində də elə kimsələr var idi ki, öləndən sonra dirilməyə iman gətirmişdi, inanırdı. Misal olaraq, Üməyyə İbni Əbi Saltın şeirləri qiyamətin öləndən sonra dirilməyin ispatı haqqında şeirləri çoxdur. Və hədə cəhə fi ədədin min kələmihin fil mənfur olmandur. Onların çoxlu, onun çoxlu şeirlərində və əsərlərində bu gəlmişdir. Və həmçinin cahiliyyət dövrünün kəlamında da. Və ləkinə siməl qalibə aləl həvlə huvə inkarul bəhz. Lakin onlarda əsas əlamət ortaya çıxan, üzə çıxan, yəni qiyamətin inkar edilməsidir. Fəqəd yuqal innəl qallə o nədirlə ibrətə bihi və bəzən də deyilə bilər ki, yəni azın yəni bir ibrəti, ölçüsü yoxdur. Yəni az tərəzi olaraq etibarlı sayılır. Və min səmmə fəhum mutbiquna alə inkarul bəhz bihədəl ətibar və buradan da onlar bu baxımdan qiyaməti inkar etməkdə müttəfiqdirlər. Lakin leysə kullul kufar yunkirun bəs. Yəni kafirlərin hamısı qiyaməti inkar etmir. Əhlül kitab məsələn yusbituna. Misal olaraq kitab əhli bunu isbat edirlər. Lakin ləmmə kənət surə Məkkə və xitab kənnə yətəvəcə ilə həvlə qalə mən qal inəl məqsud Qur'an. Lakin surə, bu Nəbə surəsi, Məkkə surəsi olduğu üçün və xitab da onlara yönəldiyi üçün demişlər ki, bundan qəsd olunan, o xəbərdən, böyük xəbərdən qəsd olunan, nəzərdə tutulan Qur'andır. Əlləzihum fihi müxtəlifun, hansı ki onlar bunun haqqında ixtilafdadırlar. Yəni, Əl-Qur'an, yəni bu Qur'andır. İbn-i Kəsir Rahimullah həmələ hünə kəmə tərəvun əl-qiyamə və gördüyünüz kimi İbn-i Kəsir Rahimullah bu xəbəri qiyamətə aid etdi. Və bəzən yuabiru bilbəs və lə fərq və bəziləri qiyamət yəni bəz deyil, yəni o da öləndən sonra dirilməkdir, eyni mənadadır. Kəmə yəqul qətər və mizyyət zeyd əl-bəz və nüşur. Necə ki, qətər və mizyyət demişdir ki, bəz və nüşur, yəni dirilmək. Və qəvli İbn-i Kəsir rəhiməullah hünə bəənəhul Qur'an hüvə məsbuqun ilə qalbi bəzü sələf radiyallahu ta'ala anhum fəhüvə qəvl mücəd və ixtilafuhum kəmə vəsaft və əvvəl əzhar əənəhu əl-bəz və Allahu ələm. Və həmçin İbn-i Kəsir rəhiməullah deyir ki, yəni Qur'an deyənlər də olmuşdur, əvvəlkilərdən, sələflərdən də mücahid və digərləri, amma birinci görüş, yəni qiyamət görüşü daha yaxındır, daha aydındır. Sonra yenə İbn Kəsir rəhməhullah deyir ki, qalə qətər və müzəyə ən-nəbəl-azim, ən-nəbəl-azim, an-nəbəl-azim, yəni böyük xəbər haqqında, böyük xəbər, əl-bəxt bələ məvt öləndən sonra dirilməkdir. Və qalə mücahid huvəl-Qur'an, mücahid deyir ki, Qur'andır. Vəl-azharu əl-əvvəl, yəni daha yaxın olan birinci görüşdür. Hansı ki onlar onun haqqında ixtilafdadırlar. Əlləzihum fihi müxtəlifun. Elə bir xəbər ki, onun barəsində ixtilafdadırlar. Və bundan sonra yenə Şeyh Xalid buyurur ki, yəni qəvləhu təbarəkə və təala əmmə yətəsəlun ənəbəl azim, əlləzihum fihi müxtəlifun. Onlar nə haqqında bir-birlərindən soruşurlar? Böyük xəbər haqqında, hansı ki o xəbər haqqında onlar ixtilafdadırlar. Ənəbə huvəl xəbəru ləzi ləhu xatbun və şəni. Ərəb dilində nəbə, yəni şanı olan bir xəbərə deyilir. Və min səmmə huvə əxəss min mutlaqil xəbər. Və buradan da yəni nəbə sözü xəbər sözündən daha xüsusidir. Daha xüsusi məna özündə kəsb edir. Xəbər, ümumiyyətlə ərəbdə xəbər sözü də var. Xəbər hər bir şanı olan və şanı olmayan xəbərə deyilir. Kullu zəlikə yuqal ləhu xəbər. Bütün bunların hamısı xəbər deyil. Və əmmən nəbə fələ yuq illə li xəbər ləhu əhumiyyə. Amma nəbə isə yalnız mühümlüyü olan, əhəmiyyəti olan, şanı olan yəni bir xəbərə deyilir nəbə sözü. Və lihəri yuqal cəə nəbə ul har. Və buna görə deyilir ki, müharibə xəbəri gəldi. Cəə nəbə ul ceyş. Qoşunun xəbəri, qoşun xəbəri gəldi. Və lə yuqal cəə nəbə ul himar ul həccəm. Və deyilmir ki, qan alan kimsənin, eşşəyinin, uzun qulağının nəbəsi gəldi, xəbəri gəldi. Nəbə sözü istifadə olunmur. Ləyənə həməl həccə leysi ləhu şəni. Çünki o filan kəsin uzun qulağının bir əhəmiyyəti, bir şanı yoxdur. Və innəmə yuqal xəbər həmər həccəm və sadəcə xəbər sözü istifadə olunur.
yəni həccəmin qan alan kimsənin eşəyinin uzunqulağının xəbəri gəldi. Nəbə sözü orada istifadə olunmur. Əllədi hum fihi muxtəlifun, elə bir xəbər ki, onun barəsində ixtilafdadırlar. Yəni, ənnəs fihi alə qavli mümin bihi və kafir. İbn Kəsir rəhməllah deyir ki, yəni insanlar bu haqda ixtilafdadırlar. İki görüşdədirlər, iman gətirən və inkar edən vardır. Thumma qala ta'ala mutawa'idan limunkiril qiyamə. Və sonra Allah Teala qiyaməti inkar edənləri hədələyərək buyurmuşdur. Kəllə seyə'ləmun. Thumma kəllə seyə'ləmun. Xeyr, onlar biləcəklər. Bir də deyirəm, xeyr, onlar biləcəklər. Və hədə təhdidun, şədidun və va'idun əkid. Və bu da şiddətli bir təhdid və təkinlə olan bir hədədir, qorxutmadır. Fəhədihi kəllə lil-inkar. Və burada keçən kəllə sözü inkar üçündür. Və yuabbiru ba'dum ənhə bi ənnə lil-radi və zəcir. Və bəziləri isə deyirlər ki, və bu kəllə sözü çəkindirmək üçündür, zəcir üçündür. Kəllə leysəl əmru kəmə yəqulun xeyr. İş onların dediyi kimi deyildir. Leysə kəmə yətəvəhəmun. Onların düşündüyü kimi deyildir. Leysə kəmə yəddəun. Onların iddia etdiyi kimi deyildir. Kəllə seyə'ləmun, thümmə kəllə seyə'ləmun. Xeyr, onlar biləcəklər, mütləq biləcəklər. Xeyr, onlar mütləq biləcəklər. Seyə'ləmunə va'idəllah, va'idəllah ə'dəuhu mə huvə fə'ilun bihim. Yəni, Allah Teala'nın düşmənləri Allahın hədəsini biləcəklər. Yəni, Allah Teala onlara nə edəcək, bunu biləcəklər. Kəmə yəqul İbn-i Cərir rəhiməullah, Əv ənəhum yələmunə həqiqətə hədən nəbə illəzi kəzzəbə bihi mən kəzzəbə və təsəəlu alə səbil istibadi vuku'hi kəllə seyələmun ənəhu haqq ənəhu vaqiun lə məhələ. İbn-i Cərir rəhiməullah deyir ki, onlar bu xəbərin həqiqətini, mahiyyətini biləcəklər. Hansı ki, onu təkzib edən təkzib etmişdir və onun haqqında baş verəcəyini uzaq görərək soruşanlar soruşmuşlar və onlar bunu biləcəklər, bunun mahiyyətini. Xeyr, onlar onun haqq olduğunu biləcəklər. Bu mütləq baş verəcəkdir. Sonra yenə İbn Kəsir rəhməhullah deyir ki, "Thumma şərəa təbarəkə və təalə yubeyyinu qudratəhul azimə alə xalqil əşyəl qaribə və umurul əcibə." Bundan sonra Allah Teala böyük əzəmətini, qüdrətini, qəribə əşyaları, qəribə işləri, əcaib işləri yaratmaqda olan qüdrətini bəyan edərək başlayır. Əddəllə alə qudratihi bəyan etməyə başlayır. Hansı ki, Allah Teala'nın qüdrətinə dəlalət edir. Alə mə yəşəv min əmril məadi və qeyrihi. İstədiyini yerinə yetirməyə, qiyamət barəsində və digər işlər haqqında istədiyinə qadir olmasına dəlalət edən dəlilləri bəyan edir Allah-u Teala. Ələm necəalil arda mihədə, məgər biz yeri döşək etmədikmi? Ey mümahədətən lil xələiqi zəlulən ləhum qarratan, səkinətən, səbitətən. Yəni, biz yeri mümahəd, yəni yararlı, əlverişli və onlar üçün ram etmədikmi? Yer sabitdir, sakindir, tərpənmir. Hədə kullu mimmə yuqav ənəl murad bidəlikəl bəxt vəl qiyamə. Və bütün bunlar yəni, onu gücləndirir ki, nəzərdə tutulan öləndən sonra dirilmək və qiyamətdir. Fədəkərə dələ iləl bəxt, dələ iləl qudra, thumə dəkərə bədə dəlikəl qiyamə. Yəni, Allah-u Teala öləndən sonra dirilməyin dəlillərini, sonra qüdrətinə dəlalət edən dəlilləri və sonra isə qiyamətin dəlillərini zikr etmişdir. İnnə yəvməl fəsli Kənə miqatə, necə ki 17-ci ayədə, həqiqətən haqla batili ayırt etmə günü əzəldən müəyyən edilmiş bir vaxtdır. Bədəmə zəkərə hədi dələil, fəhədə kullu yuqav ənəl məqsud əl-qiyamə. Yəni, bu dəlilləri zikr etdikdən sonra
bütün bunlar dəlalət edir ki, gücləndirir ki, nəzərdə tutulan, qəsd olunan qiyamətdir. Lakin əlləd yüşkül alə hədə, lakin burada işgəl yaranan və yaxud da ortaya sualın çıxmasına səbəb həl və qabeyn ixlafi qiyamı əvlə, yəni onlar arasında, müşriklər arasında qiyamətin qopacağı haqqında ixtilaf yaranıb, yoxsa yox. Yəni, bu da işgəl yaradan, yoxsa ümumi digər dəlillər dəlat edir ki, o böyük xəbər haqqında ixtilaf ediblər, yəni bu qiyamət, qiyamətin olmasına daha yaxındır. Qalə ələm necəl arda mihədə. Allah Teala buyurur ki, ələm necəl arda mihədə, mihədə məgər biz yeri döşək etmədikmi? Ey mümahədətən il xaləqi zəlulən ləhum, yəni insanlar üçün, məxluqat üçün yararlı, əlverişli və onlar üçün ram edildi. Qarratən, səkinətən, təbitətən, yəni onlar üçün qərar tutmaq üçün, sakin olmaq üçün sabit etdik. Necə ki, Allah Teala buyurur, əlləzi cəaləl arda, əlləzi cəaləkumul arda firaşə. O Rəbbiniz ki, yeri sizin üçün döşək etdi. Vəl mihət, mə yudav lissəbiyyə, yəni mihət sözü ərəb dində beşik mənasını verir. Fəhiyyə bihədə məthə yətəqəlləbunə aleyhə və yətəhəvvəlun və yusafirun və yənamun və yəcisun və yəbtəğunə məsalihəhu və məişəm dünə anayin və lə məşəqqə. Yəni, bu baxımdan yer elə bil ki, onlar üçün, insanlar üçün, məxluqat üçün bir döşəkdir, beşikdir və onun üzərində dolaşırlar, bir yerdən başqa yerə köçürlər, səfər edirlər, orada yatırırlar, otururlar və öz məsləhətlərini və məişətlərini heç bir məşəqqət olmadan, çətinlik olmadan axtarırlar. Fəhiyyə səkinətun lə tattari və lə təmid və o sakindir, tərpənmir, hərəkət etmir. Təsəvvər, ləu kənət ardu fiddırab, keyfə yetənəqqəlinəz. Təsəvvür edək ki, yer silkələnsəydi, yəni insanlar necə bir yerdən başqa yerə gedərdi, necə orada yata bilərdilər. Keyfə yəclisun, necə oturardılar? İlə kənət vəqat ihtizədə limuddə fəvan məqdudə, ləalləkum rəayət fəyə bağdı məqad, məlləzi yəxsul ilnəs minəl iddırab. Əgər yer silkələnsəydi, bir neçə saniyə silkələndiyi zaman, və özünüz də müşahidə etmişsiniz, necə olur insanlar halı? Fə unə cəaləhə Allah azə və cəhə bi mənziləti mihəd əlləd yəkunis sağir. Yəni, Allah Teala yəni yeri necə balaca uşağa beşik kimi etmişdir. Necə ki, beşik uşaq üçün, balaca bir uşaq üçün necə asandır, rahatdır və həmçinə yer də insanlar üçün yəni, o cür asandır və öz məsləhətləri orada həyata keçir. Və təqum məişihum, fəhədə kül min dələyil qudrati və onların məişəti ayaqda qalır, yaşayışı və bütün bunların hamısı Allah Teala'nın qüdrətinə dəlalət edən dəlillərdəndir. Bununla kifayətlənir. Allah Teala iştifa edənlərdən isin. Və sallallahu alə nəbinə Muhammed və alə əlihi və sallallahu alə nəbinə Muhammed.